Prezident İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın görüşü olub. Görüşdə Azərbaycan-Türkiyə ikitərəfli dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi vurğulanıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfərinin əlaqələrimizin daha da möhkəmlənməsi işinə töhfə verəcəyinə əminlik ifadə olunub. Söhbət zamanı 28 may müstəqillik günündə Azərbaycan və Türkiyə dövlət başçılarının bir yerdə olması qardaşlığımızın rəmzi kimi qiymətləndirilib. Dövlət başçıları Bakıda keçirilən Teknofest Azərbaycan festivalının önəmini qeyd ediblər və bu tədbiri yüksək səviyyədə olan əlaqələrimizin yaxşı göstəricisi kimi dəyərləndiriblər. Görüşdə əməkdaşlığımızın bundan sonra da genişlənəcəyi qeyd olunub. İki tərəfli münasibətlərin perspektivləri ilə bağlı məsələlər müzakirə edilib. Sonra Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğanla nahar yeməyi olub.